ATV xəbərə baxırsınız. Saxta əlillik dərəcəsi almağa cəhd edənlər arasında 18 yaşına çatmayan vətəndaşlar çoxluq təşkil edir. Bu daha çox oğlanların əsgərlikdən yayınmasına, orta və yuxarı yaş kateqoriyasından olanlar isə daha tez pensiyaya çıxmaq üçün bu yol əlatır. Çünki əlilliyi olan şəxslər üçün pensiyaya çıxma tələbləri daha asandır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib ki, bu kimi halların qarşısını almaq üçün monitorinqlər davam edir. Nazirin sözlərinə görə bu il 2500-dən artıq yanlış saxta əlillik almış şəxslər müəyyən edilib. Onlarla bağlı ciddi tədbir görülüb və dövlət büdcəsinə illik 13 milyondan artıq qənaət edilib. Həmçinin bugün təxminən 70 min ailəyə ödənilən ünvanlı sosial yardımın 2 mindən çoxu dayandırılıb. Bu günlərin biz səyyar yoxlama metodlarından tam kənar şəkildə elektron auditin üzərində işimizi qurmuşuq. Meydana çıxır ki, ünvanlı sosial yardım təyinatından sonra qısa bir müddət ərzində bir sıra şəxslərin əmək müqavilələri ləğv edilir, sosial sığorta ödənişləri həyata keçirilmir və ya digər şübhəli hallar meydana çıxır. Həmin belə deyək, işbazlar mı deyək, o vasitəçilik, dəllallıq etmək istəyən şəxslər mi deyək, onlar barəsində də müvafiq tədbir görülmək üçün hüquq mühafizə orqanlarına müraciət edilir. Yəni bu proses davamlı olaraq bu da davam edəcəkdir və elektron monitorinq çərçivəsində saxta yollarla ünvanlı yardım almağa başlamış şəxslərə dair tədbirlər görüləcəkdir.